instansiya məhkəməsində yol verilən pozuntuları detallı şəkildə araşdırması üçün məhkəmənin istintaq keçirməsi barədə qərar qəbul edir. Buyurun. Çox təşəkkür edirəm. Hörmətli tədbirin təşkilatçıları və tədbirin iştirakçıları. Bugün Azərbaycan cəmiyyətinin çox ağrılı bir məsələsi müzakirə edilir. İnsanlar, analar, valideynlər, övladlarını itiriblər. İstintaq altında insanlar döyülərək qətlə yetirilib. Göndərilən, vətənə xidmət üçün göndərilən gənclər indi burada ananın çıxışında qeyd olunduğu kimi deməli zabit özbaşınalığının qurbanı olub və arxadan vurulub. Adam həlak olmuş evladının istintaqının doğru düzgün aparılması üçün özün dövlət hesab edən orqanlara müraciət edir və müraciətinə baxan yoxdur. Bizim mən bu illər ərzində cəbhə bölgəsində nahaqdan öldürülmüş bütün gənclərimizin istintaq altında döyülərək öldürülmüş bütün vətəndaşlarımıza Allahdan rəhmət diləyirəm və onların valideynlərinə səbr diləyirəm. Bu çox böyük haqsızlıqdır və onu da demək istəyirəm ki, bu insanlar ki, işgəncələrdən keçiblər, onlar əgər bu günləri sağ qalıbsa, varsa yenidən doğulmuş insanlardır. Mən o işgəncə altında öldürülənlərdən birini çox yaxşı tanıyırdım. Mehman Qələndərovu çox yaxşı tanıyırdım. Siyasi fəal idi və tədbirlərdə iştirak edirdi, ölkədən çıxmışdı və qayıdıb gələndən sonra deməli, bax, bu ağır işgəncələrdə həyatını itirdi və çox sağ olsun Oktay Bəygil istəyirdilər onu gizli dəfn eləsinlər, tər-tər məhbusları kimi istəyirdilər onu gizli dəfn eləsinlər və onlar bu məsələdə mövqe qoydular ortalığa və onunla bağlı baş vermiş o işgəncə faktını ictimailəşdirdilər. Dəyərli dostlar, hörmətli valideynlər, bu günləri mən görürəm, sizin müraciətlərinizlə tanış oluram. Hamınız ədalət sorağındasınız, hamınız ədalət axtarırsınız. Amma kimdən axtarırsınız bu ədaləti? Kimə ünvanlayırsınız bu ədaləti? Bu işgəncə aparatının başında, bu işgəncə mühitinin başında şəxsən İlham Əliyev özü dayanır. Sizin müraciət etdiyiniz İlham Əliyev dayanır. Sizin ədalət umduğunuz İlham Əliyev dayanır. Onun yaratdığı aparat dayanır. Onun idarəçilik sistemi dayanır. Və mən demək olar ki, son bir neçə il ərzində məhkəmə proseslərinin əksəriyyətində iştirak eləmişəm. İstər deməli 2012-13-cü illərdə tamamilə uydurma cəfəng ittihamlarla həbs olunmuş İsmailli məhbuslarının, Quba məhbuslarının, Siyəzən məhbuslarının işlərində iştirak eləmişəm, Nardaran məhbuslarının iştirak eləmişəm və tər-tər işi ilə bağlı kifayət qədər məlumatım var. Son günlər Gəncə hadisələri ilə bağlı dəhşətli mənzərənin şahidi oluruq. Necə ki, o Britaniya Xarici İşlər Nazirliyi Azərbaycandakı durumu qiymətləndirərkən belə bir ifadə işlətmişdi ki,
korrupsiya Azərbaycanda gündəlik həyatın ayrılmaz atributudur. Eyni ifadəni eyni ilə bu hüquq mühafizə orqanlarına aid etmək lazımdır ki, işgəncələr Azərbaycan hüquq sisteminin ayrılmaz atributudur. Bu bir şəxsə, bir müstəntiqə, bir polis işçisinə aid olan məsələ deyil. Bu bütövlükdə sistemin doğurduğu böyük bir fəlakətdir və açığın deyim ki, bu işgəncə verilən insanların içərisindən təsadüfən saqqalanlar var. Məsələn, mən onların içərisində o Əbülfəz Bünyadovun adını çəkmək istəyirəm. Biçarəni tamamilə senariləşdirilmiş bir ittihamla vurub şikəst eləyiblər və indi özünü də gətirirlər məhkəməyə. Mən o təsadüfən saqqalmış adamların içərisində Abbas Hüseynin adını çəkmək istəyirəm. Gerçəkdən adam təsadüfən saqqalıbdır və əgər xatırlayırsınızsə, Nardaran hadisələri ilə bağlı Ramil Usubov əvvəlcə 7 adamın öldüyü barədə, birinci məlumatda 7 adamın öldüyü barədə məlumat vermişdi. O 7-ci adam Abbas Hüseynovdur. Və o təsadüfən saqqaldığı üçün indi onu cəza çəkmək yerində, istintaq altında vurub öldürmək istəyirlər ki, nazirin sözü səhv çıxmasın. Bizim ölkənin istintaq orqanlarında işgəncə laboratoriyaları yaradılıb. Bu işgəncə laboratoriyalarında görünməmiş cəza metodları tətbiq edilir və tarix bu insanlara dərs vermədi. 37-də bu işləri görənlərin böyük əksəriyyəti həbs olundu, işdən azad olundu, rütbəsi əldən getdi. Ancaq görünür, tarixdən bu adamlar dərs ala bilmədilər və 37-nin qərarın verən hakim zümrənin də böyük əksəriyyəti məhkəmə qarşısında dayandı. Düzdür, o məhkəmə deyək ki, yüksək səviyyədə adil məhkəmə olmasa da hər halda bizim məhkəmələrdə və bugünləri müstəqil Azərbaycanın məhkəmələrindən daha ədalətliydi və mən təəssüf hissi ilə qeyd etməliyəm ki, bizim bəyənmədiyimiz Sovet dövründə o Sovet hüquq sistemi bizim Azərbaycan vətəndaşlarının hüquq və azadlığın daha etibarlı müdafiə eləyirdi. Nəinki Əliyev rejiminin yaratdığı bu hüquqsuzluq və bu ədalətsizlik. Sovet hökuməti heç vaxt, xüsusilə 50-60-cı illərdən başlayaraq, öz vətəndaşının cibinə narkotika tutub, atıb onu tutmağı ləyaqətinə sığışdırmırdı. Bugünləri narkotika Azərbaycan hüquq sisteminin sifətinə çevrilib, simasına çevrilibdir və bu adamların, yəni mən məhkəmə işlərində, proseslərində iştirak etdikcə görürəm və bunu görməmək mümkün deyil və inanın ki, Azərbaycan məhkəmələrində baş verən o proseslərdən nəticələr çıxartmaq üçün hüquqşünas olmağa ehtiyac yoxdur. Mənzərə göz qabağındadır. Senariləşdirilmiş, qabaqcadan senariləşdirilmiş deməli, əməliyyatlar hazırlayıblar və istintaqın vəzifəsi ədaləti müəyyən etmək yox, hər şeyi o senariyə uyğunlaşdırmaqdır. Və buna görə də işgəncələr altında insanlara etmədiyi bir cinayətin etirafını alırlar və bu yaxınlarda deməli o Salih Rüstəmli ilə bağlı Aqil Əli Məhərrəm, Babək, Vidadi Rüstəmli və digərlərinin məhkəmələrində biz iştirak elədik və nələri eşitdik. Yeri gəlmişkən deyim ki, biz 37-37 deyirik.
burada bir mahiyyət fərqi var. O mahiyyət fərqi nədir? Birinci, işgəncənin forma və metodları. Bugün Azərbaycan işgəncə laboratoriyalarında həyata keçirilən əməllər forma və metodlarına görə, 37-də həyata keçirilən forma və metodlarla daha ağır, daha əzablı, daha dəhşətlidir. Çünki, məsələn, mən tarixçiyəm, 37-ci ili də pis bilmirəm, bizim əlimizdə 37-ci il, deməli, istintak prosesində adamların bədəninə elektrik cərəyənə buraxılması kimi bir şeylər yoxdur. Adamların döyülməsi var, nə bilim, rezin dəyənəklə döyülməsi var, ağacla döyülməsi var, əllə döyülməsi var, amma bütün 37-ci il hər halda Azərbaycanda olan işlərin böyük hissəsi ilə mən tanışam, elektrik cərəyəni deyilən işgəncə aləti kimi elektrik cərəyənindən istifadə əməlləri yoxdur. Və bir də mahiyyət fərqi var. Mahiyyət fərqi ondan ibarət idi ki, o dövrdə Sovet hökuməti xüsusi qərar qəbul edib, işgəncə vasitəsi ilə məhbuslardan ifadə alınmasına rəsmən icazə verilmişdi. Bu günləri Azərbaycan Konstitusiyası bunu qadağan edir. Azərbaycan qanunları bunu qadağan edir. Azərbaycanın qoşulduğu beynəlxalq konvensiyalar bunu qadağan edir. Amma əvəzində biz nə görürük? Əvəzində tamamilə ayrı mənzərənin şahidi oluruq. Və o, burada o Eurovision məhbuslarının adı çəkildi. Səid Dadaşbəyli ilə bağlı, deməli, o həbs olunmuş adamların adı çəkildi. Bir sıra narkotika əməliyyatlarının adı çəkildi. Əminliklə sizə deyim ki, bunların böyük bir hissəsi hüquq mühafizə orqanlarının hoqqabazlığıdır. Bunlar güya terrorizmə qarşı mübarizə aparmaqdan ötürü Azərbaycan vətəndaşların deməli bu işgəncə laboratoriyalarına gətirirlər. Beynəlxalq hesabatlara daxil etməkdən ötürü ki, biz terrorizmə qarşı mübarizə aparırıq, biz dini fanatizmə qarşı mübarizə aparırıq. Beynəlxalq bu hesabatlara daxil bu işləri özləri senaryoləşdirirlər. Özləri istintəqi, deməli, o senariyə uyğunlaşdırırlar və sonra da hesabat verirlər. Və bu Müsəlman Birliyi hərəkatının həbs olunmuş üzvləri və bugün də həbsdə saxlanan üzvləri, Hacı Tali Bağırzadə başda olmaqla hansı zülümlərə məruz qalıblar və onlar Nardarandakı hadisədən sonra, hadisə zamanı keçirilən əməliyyatlardan sonra polis bölməsinə gətiriləndə orada səhv eləmirəmsə Fərahət Bünyatovdu da maşında döyülərək öldürülüb. Yəni faktiki olaraq bizim ölkədə vətəndaşlar istintaksız, məhkəməsiz, heç bir araşdırılma aparılmadan sadəcə olaraq yəni bir sanki dövlət terror təşkilatı funksiyasını yerinə yetirir. Və bu günləri Azərbaycan hüquq mühafizə orqanlarının böyük bir hissəsi konstitusion nəzarətdən çıxıblar. Və onlar xüsusilə son vaxtlarda bu prokuratura orqanlarının əməkdaşlarının istintak prosesi zamanı işgəncələr verilməsində iştirak etmələri çox dəhşətli bir məsələn Orxan Babayevin adı hallanır Gəncə işində çox dəhşətli bir hadisədir və son 2 il yarım 3 il ərzində təxminən 30-a yaxın Azərbaycan vətəndaşı terrorist adı ilə vurulub öldürülübdür. Kim müəyyən elədi bunlar terrorist? Hansı araşdırma ilə bunu müəyyən elədiniz? Hansı məhkəmə qərar çıxartdı bu terrorist və bunu
öldürdünüz. O ünvanla istənilən Azərbaycan vətəndaşını vurub öldürüb adın terrorist qoymaq olar. Və tərtər hadisələri işgəncələr baxımından son dərəcə dəhşətli hadisələr. Vətənə xidmət edən adamlar, vətənə xidmət edən zabitlər, hərbi qulluqçular məhkəmə qarşısına çıxarılmadan, ətraflı istintaq aparılmadan döyülüb öldürülüb, cəza, ağır işgəncə altında cəza verilib insanlara, o yaşadıqları yaşayış məntəqələrində dəfn olunmağa icazə verməyiblər, üstlərinə vətən xaini adları qoyublar və sonra da arayış verirlər ki, ittiham sübuta yetirilmədi. Belə devlət olmaz. Ona görə də ölkədə birinci, bu işgəncələrə qarşı ciddi etirazlar olmalıdır, çıxışlar olmalıdır, mətbuat yazmalıdır, informasiya vasitələri bu barədə susmamalıdır və əslində düzün deyim ki, elə mətbuatın susdurulması da, saytların bloklanması da, bu deməli azad sözün boğulmasının bir səbəbi də bu işgəncələrlə bağlıdır. Ona görə də buna cəmiyyətin bir müqavimət hissi olmalıdır. Bu kimin o Mirzə Cəlil vaxtı ilə 1909-cu ildə o felyetonlarının birində yazırdı ki, kimin ehsan etməli, malı tökməli qanı varsa gözümüzün qabağında ürəklər parçalayan Azərbaycan matəmgahına xərcləsin. Və bu günləri kimin sözü, əzmi, iradəsi varsa, içində ədalət hissi varsa, bu gözümüzün qabağında ürəklər parçalayan Azərbaycan matəmgahına dəstək olmaq lazımdır. İnsanları bu bəladan qurtarmaq lazımdır. Əliyev rejiminin bitib tükənməyən repressiyalarına son vermək lazımdır. Bu repressiyaları həyata keçirdənlər əvvəlcə ictimai qınağa, sonra da hüquqi cəhətdən cəzalara məruz qalmalıdır. Bu işgəncələr ona görə verilir ki, bu ölkənin başında duran İlham Əliyev o işgəncə verənlərin hamısını şirnikləşdirir. Onların birini də cəzalandırmır. Yadınızda var da o dəfələrlə deyib ki, mənim ölkəmdə heç kəs hansısa deməli hadisəyə görə polisi günahlandıra bilməz və insanların polis idarələrində döyülərək öldürülməsi, istintaq orqanlarında döyülərək öldürülməsi, həbs yerlərində döyülərək öldürülməsi bir cəzasızlıq mühitinin yaradılmasına gətirib çıxartmalıdır. Və çox qəribədir ki, Azərbaycanda mütəşəkkil cinayətkar dəstə varmı? Var. O mütəşəkkil cinayətkar dəstə bugünləri bu işləri törədənlərdir. Ötən dəfə Gəncə məhkəməsində, apeliyasiya məhkəməsində məhbuslardan biri çox maraqlı bir ifadə işlətdi. Dedi ki, biz burada 11 nəfərik. Bunun 10 nəfəri bir-birin bu məhkəmə zalında tanıyıbdır, istintaq altında tanıyıbdır. Bizim adımızı qoyurlar mütəşəkkil cinayətkar dəstə. Bu cinayətkar dəstə gərək əvvəlcədən bir hazırlıq görürdü, birgə toplantılar keçirilirdi, yazışmaları olurdu, müzakirələri olurdu. Dəlil yoxdur, sübut yoxdur. Ölkənin vəkillik sistemi tamamilə məhv edilib, namuslu vəkillər işlərdən uzaqlaşdırılıb və nə bilirlər, onu da edirlər. Ancaq unutmasınlar ki, istər yuxarıda oturanlar olsun, istər bilavasitə bu işgəncələri verənlər olsun və istər o işgəncə altında alınmış ifadələrlə bağlı hökm çıxarılanlar olsun, bunlar hamısı qanun qarşısında cavab verməli olacaqlar və heç kəs əmin olmasın ki, maska geyib insanlara işgəncə verilib,
çox keçməz ki, cəmiyyət, Azərbaycan cəmiyyəti, Azərbaycan qanunları, o maskaları onların sifətindən çıxaracaq. Sağ olun. Qədər məhkəməsi olmuş, işgəncəyə məruz qalmış, məlumat şəkildə qətlə yetirilmiş, bütün deməli, məsələlərlə bağlı qısa lakonik və obyektiv yəni, fikir bildirdi, münasibət bildirdi. Mən təşəkkür edirəm Cəmil müəllimə və biz müzakirələrimizi davam etdiririk. Hal-hazırda çıxışda iki nəfər var. Deməli, Tofiq bəy və ondan qabaq bayaqdan bir nəfər yazıb, Gəncə məhbusu Səbuqi Rəcəbinin anası söz istəyir və bildirir ki, oğlu acı aksiyası keçirilir. Və o gələnə qədər... Bir şey deyilir, bir şey mahkul olur. Gəlsin, sonra Tofiq bəy də çıxış eləyər. Və mən o yana qədər üstdən istifadə edib bir məqamı sizlərlə bölüşmək istəyirəm. Bu günləri həbsdə olan Gəncə məhbuslarının, elbirlikdə bizim siyasi məhbuslarının vəziyyəti çox ağırdır. Aydın Qurbanov, deməli, yoldaşı burada iştirak edir. Hal-hazırda vəziyyəti çox ağırdır və biz onunla danışmışıq, özü də bilir və dəfələrlə çıxış edib son günlər. Son günlər, o 3 aydır səhv etmirəmsə, cəza çəkmə müəssisəsində, müalicə məhsəsində köçürülüb. Və çox ağırdır durumu, amma mən bilmədim özü niyə bu məsələlərlə bağlı danışmaq istəmədi. Aydındır, bundan sonra mətbuatda gedir və sizin fikirlər də yayılır. Məlumat üçün bildirim ki, Aydın Qurbanovun halında durumu çox ağırdır və o artıq özünün bildirdiyinə görə yemək qəbul edə bilmir və onun müalicəsi lazım səviyyədə getmir və bir də deyək ki, o həyatla ölümdürüm mübarizəsi aparır. Allahdan şəfa diləyirik və eyni zamanda məhkəmə gedişi zamanı infarkt keçirib, bədə çox ağır vəziyyətə düşmüş Şahin Verdiyevi mən qeyd eləmək istəyirəm. Məhkəmənin salonunda deməli, ani olaraq huşu gedib, yerə yıxılıb, sonradan koma vəziyyətindən düşmüş və təcili tibbi yardım maşınından məhkəmə salonundan çıxarılıb və bu təcili bizim gözümüzün qabağında olub. Asif Cavadovu mən qeyd eləmək istəyirəm. Eyni zamanda 6 saat cəza çəkmə müəssisəsində ayağından asılaraq işgəncə verilmiş Elsəvər Quliyevi mən deməli, qeyd eləmək istəyirəm. Tofiq bəy onu daha yaxından tanıyır, ehtiyac bilsə bu barədə danışar. Və bu saatlarda aldığımız məlumata görə hal-hazırda həbsdə olan Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalı Qarabağ qazisi Babək Həsənliyə işgəncə verilməsinə bağlı məlumat yayılıb. Biz bunu dəqiqləşdirməyə çalışırıq və əlavə məlumat verəcəyik bu istiqamətdə. Mən çox özür istəyirəm, sizi saxladım. Bilirsiniz, həm də burada mən bir məqamda qeyd eləmək istəyirəm. Siz təsəvvürləyin ki, mən Respublika Baş Prokurorluğuna çağırıldım. Orada prokurorluğun rəhbər şəxsləri mənlə görüşdü. Aydın Qurbanovla bağlı, adını çəkirəm, yollaşı buradadır. Şahin Verdiyevlə bağlı, Asif Cavadovla, Elsəvər Quliyevlə bağlı cəmiyyətə yanlış məlumat yaydığıma görə mənə xəbərdarlıq ediblər. Ki, yəni, siz cəmiyyətə görə yanlış məlumat yarsınız. Aydın Qurbanovun heç bir şeyi yoxdur, Asif Cavadovun heç bir şeyi yoxdur, Şahin Verdiyev. Şahin Verdiyevin, burada bilirlər, yəni, bəli, onun ağzı əyilib, paraliz keçirdi və o adam danışa bilmir və onu güclə, deməli, qollarında gətirilib və burada valideynlər onu görüb də bu. Məşəmən qadrı olanı baxsın, o da bilmir. Həstə təzliyi qalxı bilmir, danışıb, gəlmək istəyirdi, gələ bilmədi. Bəli, bəli. Bəli, məhkəmədə kameralar hamısı görünür. Yəni, çox təəssüflər olsun ki, Respublika Baş Prokurorluğu bu cinayətləri, bu hadisələri araşdırmaq əvəzinə bu məsələləri ictimailəşdirən şəxslərə deməli, susturmaq istəyir, onlara xəbərdarlıq edir və onları həbsdən təhdid edir. Amma bütün bunlara baxmaq, təbii ki, bizim fəaliyyətimiz, mübarizəmiz davam edir. Çox sağ olun, sizə dəstək verirsiniz. Mən çox üzr istəyirəm, xanımı ayaqda saxladıq. Buyurun, xanım. Deməli, özünü təqdim edir, Gəncə məhbusu Səbuqi Rəcəbinin anası. Şəfiqə Rəcəbim. Buyurun, qısa yığcam xarş edirəm, sonra adasın Tofiq bəy və digər şəxslər. Kim çıxışmək sizə xarş edirəm, yazılsam. Mən Rəcəbim Səbuqi Sərdar oğlunun anasıyam. 10 ayda oğlum tutulur, heç bir günahı olmadan. Gəncədə çayxanada oturub. Biz mikrofona yaxın gəldim. Mikrofona yaxın durun. Oturub söhbət elədiyi yerdə, çay içdikləri yerdə tutublar oğlumu. Heç bir dəlil yox, sübut yox, bir günahı yox.
10 ayda balam içəridədir. Onun fikrinlə atasının qolu quruyur. Mən ürək xəstəliyi tapmışam. Bir dənə də oğlumuz, Allah hamını içi saxlasın bizimki də içində. Amma ki, bir günahı olsa, ki olsa heç mən demərəm, dilimə gətirmərəm, deyərəm, cəzası da çəksin. Amma balamın heç bir günahı yoxdur. Nə bir dəlil var, nə bir sübut var, nə bir günah var. Nə yüzünə duramam var, nə bir şikayət eləyən var. Amma heç nədən balamı 10 ayda içəridə saxlayırlar. Bu yaxınlarda da azılıq aksiyası keçirdi. Mən çox xahiş eləyərəm aidiyyəti qurumlardan. Mən balama, eyniylə də onunla tutulan uşaqlara kömək dursunlar. Günahsızlıqları sübuta yetirilsin, çıxarılsın balam. Onlar vətənimizi qorumaqda iştirak eləyiblər, əsgər olublar. Belə bir övladları içəridə saxlamağın mənası nədir bilmirəm. Mən həyatımdan başqa cür danışa bilmirəm. Bizə xahişim odur ki, kömək eləsinlər balalarımıza, içəridə qalmasın balalarımız günahsız yerə. Bu qədər. Hamınızı salamlayıram. Mən də Cəmil müəllimə o sözümü təkrar edirəm ki, bütün bu cinayətləri, işgəncələrin başında şəxsindən məyyid olur. Onun iradəsinə zidd olsaydı, heç bir müstəntiq, heç bir kəs cəsarət edə bilməzdi. Baxın, Azərbaycandakı işgəncələrlə bağlı beynəlxalq hesabatlarda çox ağır yazılar yazılır, hesabatlar səsləndirilir, Azərbaycana qarşı qoyulur. İlham Əliyev xoşuna gəldi. O, razı olardım ki, məsələn, onu hansısa beynəlxalq təşkilatlarda pərt eləsinlər, belə köntöy sual versinlər, belə hesabatlarla Azərbaycanın adı, özünün imici körranılsın. Əlbəttə ki, özü sifariş verir, özü bunun arxasında durur. Amma mən nəyi demək istəyirəm? Fərqli bir şeylər demək istəyirəm sizə. Bu müstəntiqlər var hala, işgəncə verirlər. Bax, insanları haqsız yerə, suçsuz yerə, qanunsuz yerə həbs etmək, onu azadlıqdan məhrum etmək, digər məhrumiyyətlərə çatdırmaq bu cinayətdir. Bu cinayətdir. Ancaq 21-ci əsrdə insanlara işgəncə vermək bu artıq heyvani bir hərəkətdir. Bu yırtıcılıqdır. Bu mağara təfəkkürüdür. Səmimi və əmin olaraq deyirəm. Yəni pis idarəçilikdə var da, yəni ədalətli məhkəmə hökmü olmur, insanı törətmədiyi əmələ görə tutaq ki, məhkum edirlər və yaxud insanı törətdiyi əmələ görə məhkum edilməyib azadlığa buraxırlar. Bunlar belə deyək də hüquq pozuntularıdır və cinayət tərkibi var. Amma insana işgəncə vermək bu heyvani təfəkkürdən ilərlər. 21-ci əsrdə. Baxın, bu işləri kim həyata keçirlər? Müstəntiqlər, ali hüquq təhsil almış insanlardır. Bunlara 4 il, 5 il cinayətlərin açılmasını öyrədiblər. Öyrədiblər. Mən onu obrazı deyək. Bax, təsəvvür edin ki, bir torpaq sahəsidir. Yerin altında, məsələn, bir 10-12 metrlik ip var, nagil var. Onun bir ucu bizim əlimizdədir. Biz onun o bir ucunu tapmaq üçün bunu qaldıra-qaldıra gedirik. O da dəyişə-dəyişə gedir, gedir bir yerdən çıxır. Cinayətin təqib edilməsi də belə olur. Müstəntiq ipin ucundan yapışır və közə-közə gedir, gedir, haraçır, orada durur. Amma bizdə belə deyil. Hədəfi qoyurlar, ola İlham Əliyev deyir, bax, bu belə getməlidir. Filan kəs həbsdə oturmalıdır, filan təşkilat qapanmalıdır və müstəntiq də o eləcə gedir. Və burada ki, İlham Əliyevdən xahiş, minnət etməyin bunları. Çünki bunları eləyən şəxsən İlham Əliyevdir. Və başqa bir məsələdir. Vaxtınızı çox almayın, üzr istəyirəm, mənim özümdə tələsirəm. Dünyanın bir çox ölkələrində belə haqsızlıqlar var. İşgəncələr var, haqsız məhkəmə qərarları var, var, repressiyalar var. Amma dünyanın bir çox ölkələrində artıq, bax, ədalətsiz məhkəmə hökmləri, işgəncələr artıq tarixə qovuşur, yoxdur. Məsələn, təsəvvür edə bilməzsiniz ki, Kanadada, yəni nə bilim, Avstraliyada, Hollandiyada, kimisə də sifarişlə məhkum eləsinlər, kiməsə işgəncə versinlər. Bax, indi mən demək istədiyim budur. İndi sadalanır. Avrovision məhbusları, sonra gəlir Nardaran məhbusları, Tərtər məhbusları, Gəncə məhbusları və bunlar gələn ildə başqaları olacaq, bilməm nə, tutaq ki, Bərdə məhbusları, nə bilim, Qışıq məhbusları, Su məhbusları və beləcə davam edəcək. Biz fikirləşməliyik. Axı, o dediyim Hollandiyada, İsveçdən, Norveçdən necə oldu ki, bunlar tarixin arxivinə qoşuldu?
Bax, Azərbaycan xalqı, cəmiyyəti olaraq biz bir şeyi qəbul edə bilmirik ki, necə oldu onlar o yerə getirdiler? Onlar çoxdur getirdiler, kilisədə xat çevirdiler, ona görə mi oldu? Qətiyyən, azadlıqlar uğrunda mübarizə apardılar. Sivil, dünyavi dövlət yaratdılar, hüquqi dövlət yaratdılar, xalqın iradəsini ortaya qoydular. Necə ki, biz bunu elə bilməmişik. Gələn il də olacaq, o bir də olacaq, o bir də olacaq, olacaq. Ta o vaxta qədər ki, biz gözləməyəcək ki, zərbə gəlsin, bizə dəyilsin, sonra nəm səsimizi yaymağa, üsullar axtaraq, qəziyyət, təşkilatda. Çünki indi biz burduyuq. Bəzi analar rahatçı evlərdə oturur da, çünki onların oğulları, ərləri hələ şərlənib oturub döyülmür. Sabah da növbəti bir qrup gələcək, sonra onlar cənab möhtərəmə yalvaracaq, Allah qapısını açıb deyəcəklər. Heç bir kömək olmayacaq. Ona görə siyasi hərəkətdə, ictimai hərəkətdə fəal olun, gedin evlərinizə, itirəcək bir şey yoxdur. Bax, müxalifətin Azərbaycanda demokratiya, hüquqi dövlət uğrunda açıq, legal, təmiz, bəyan elədiyi mübarizə var. Necə ki, bu mübarizə qalib gəlmir, bax, bu belə işlər davam edəcək, sonu da olmayacaq. Ona görə, mən sizin hamınızın tutulanlarınıza, ümumiyyətlə, suçsuz yerə tutulmuş insanlara azadlıq arzulayıram, suç işlədib, azadlıqda gəzən insanlara məhbəs arzulayıram. Çünki onlar çoxdur, çoxdur və onların da çoxlarının suçu ondan ibarətdir ki, suçsuz insanları məhbəslərə göndəriblər. Onları deyirəm, heç kəs cəzalandırmayacaq. Nə xahiş, nə yalvarış, ancaq xalqın iradəsi. Hüquqi dövlət qurulacaq, azad məhkəmə qurulacaq, azad yarı qurulacaq, İlham Əliyev və ondan aşağı hamısı qabaq gəlib cavab verəcəklər və məhbəsdə oturacaqlar. Və mən burdan tam əminliyinə deyirəm, İlham Əli və digər onun komandası üzvlərinə bir çox ədalətli məhkəmə quracaq. Heç bir hüquqlar pozulmayacaq. Vəkillə də təmin olunacaq. O cinayət prosesi məcəllədə nə hüquqlar var, hamısı təmin olunacaq. Nə işgəncə veriləcək, nə bir şey. Bütün vəsaitlər nəzərə alınacaq. Yəni ədalətli məhkəmə olacaq. Amma onlar o qədər cinayətlər törədiblər ki, hamısı da yazılır, gözülür, daha o dövrlər dövk, yəni nəsə də oldu, ittibatdır. Hamı cavab verəcək, bir daha sizin hamınızın o suçsuz məhbuslarımıza azadlıq arzulayıram və sizə mübarizə arzulayıram. Başqa bir yolu yoxdur. Sağ olun. Bir ədəb demə onu da qeyd edin. Onu biz yəqin dərc edəcəyik yaxın günlərdə, amma atası da özü məlumat verə bilər. Buyurun. Mən yalnız çox danışmaq, işgəncələrlə bağlı demək istəyirəm, oğlumun dediyi sözləri. Yəni ki, mənim oğlum Əliyev Bəkrəm bildirir ki, mən o Xocalı hadisəsinə televizorla baxmışdım yalnız. Ki, o insanlar onlar nə qədər işgəncə görürlər. Deyir, mən deyir, özümü həmin anda, bir anda elə bir Xocalı hiss elədim ki, mən əsir düşmüşəm ermənilərə. Mən o şərəfsizlərə, o işgəncə verən şərəfsizlərə özümü tut, deyirəm ki, haram olsun sizə, Azərbaycan adı sizdə olmaz, o yoxdur sizdə Azərbaycan adı. Çünki öz vətəndaşına fakt müşaq tutulubdur. Sən nəyə görə buna işgəncə verirsən? Mən bu işgəncələrlə bağlı çox yanılıyım, toxtaymalı. Bax, özü də qeyd edirik, valla, deyirəm, nəyə görə saçını keçər qıtırsan, indi hal-hazırda. Deyir, saçından o qədər sürtdürürlər otaqda, o əllərində gedir küləri. İndi hal-hazırda saçında gizli qalır, onsuz da keçər qıtırır, bax, hal-hazırda mənim olurum. Mən bu şeylərə işitirsəm, bir vadiyin kimi dəhşidə gəlməm, mən hansı ölkədə yaşayıram? Yəni, Azərbaycan belə bir ölkədir ki, öz vətəndaşına, öz vətəndaşına belə işgəncə verir. Çox sağ olun, Qəmar. Çox sağ olun. Sağ olun. Suçsuz balalarınıza haqq ədalət arzulayıram. Mən Qurbanov Həbibin xalasıyam. Mənim bacımın oğlu... Kimdir sizdir? Qurbanov Həbibin xalasıyam. Özüm də ali təhsilli müəlliməyəm. 44 il... Ali təhsilli müəlliməyəm, 44 il... belə balalara dərs demişəm. Mən, bilirsiniz, çox həyəcanlanıram. Qurbanov Həbib, bacımın oğlu, atası ikinci qrup əlidir. Atasının xəstəliyini də məhkəməyə gələn zaman bütün vəkillər də gördü, hakim də gördü. O, atasına dərman almağa 95 nömrəli aptekə, deməli, hökumət evinin arxasındakı aptekə atasına dərman almaq üçün gedib resep əlində. Nəsə uşaqdır, maraqlanıb görüb ki, hamı qaçışır oydu, gedib ora baxmağa. Baxanda bu uşaq kameraya düşüb.
Ona güclü statiyalar qoyublar, güya bunun əlində xəncər olubdur. Halbuki onun əlində xəncər yox, atasının xəstəliyinin reçepi olubdur. Dərman almaq üçün. Tutub, həmən günü tutmayıblar, 4-5 gün ondan sonra gəlib evdən aparıblar. Aparıb tutublar. İndi mən xahiş edirəm. Hamdan, bütün analardan qüvvənizi birləşdirin. Bir olun, həmrəy olun. Sus balalarınızı bu işğaldan, bu vandalizmdən qutarın. Sizin balalarınızın işğalından bütün YouTube-larda hamı baxır, hamı maraqlanır. Əgər bu iş Gəncədə olsaydı, bu Nəkədə Gəncədə olsaydı, bütün Gəncə cəmaatı bu uşaqların arxasında durardı. Gəncə cəmaatı ilə qeyrətsiz cəmaatdır. İntihası qorxularından bu hadisəni gətirib Bakıda müzakirə elədilər, məhkəmə elədilər. Mən xahiş edirəm hamıdan, hamımız həmrəy olun, birlik olun, bu suçsuz balaları bu hadisələrdən, bu mühakimələrdən qutarın. Mənim bacımın oğluna da güclü işgəncələr veriblər, burnunu vurub qırıblar, yerə yıxıb üstündə 15 nəfər, 15 nəfər biri düşüb, biri çıxıb, əyəxləyiblər, taqdalıyıblər. Təsəvvür edin ki, biz ona sistem apardıq bədənini, sistem onun bədəninə yerimədi. Hələ çox şeyi də bizdən gizlədir, demir. Mən yenə deyirəm, Allah bütün susuz balalarınızın hamısının qapısını açsın. Allahdan böyük kömək yoxdur. Hamınız Allaha yalvarın, Allaha sığının. Yerdəki ədalətsizlik də qoy bu ədalətlə iş görsün, bu balaları xilas eləsin. Bir nəfərdir səhvimizə bir qurda və bunların məhkəməsinin daha da istindadın iyul ayında yaşanacağı məhkəmənin daha avqusta başlanacağı gözləmdir. Buyurun, məlumat verin. Buyurun. Mənim mən Cəfərin yoldaşı. Yoldaşım deməli 3 il hadisəsi ilə əlaqəli tutulub. 5 keçə işdən apardı. Mən işgəncələrdən bu günlər danışılır. Çünki bizim işgəncələrdən xəbərimiz yoxdur. Bunu siz bilirsiniz. 10 aydır biz onları nə görürük. Sadəcə ayda bir dəfə telefon zəngi olunur. Görüş icazə verilmir. Ayın 11-i mən sizə məlumat verdim bu barədə. Ayın 11-i onun ad günüydü. Mən Kürdəxanaya getdim. İcazə istədim. Heç olmasa 5-cə dəqiqəli görüş almaq üçün ona da icazə vermədilər. Dedi ki, ayda bir dəfə telefon zənginiz var. Bu kifayətdir. Onlara, hətta bu sözü deyilər ki, onlara kres qoyulub görüşə. O nəyə görə qoyulub, onu da biz bilmirik, onlar özləri gözəl bilirlər. Deməli, işgəncədə bu hadisələrdə tutulanları təkcə fiziki işgəncələr görməyiblər, həm də psixoloji işgəncə görməyiblər. Mən bir psixoloji işgəncəni deyim, mənim yoldaşımı mənim hicabımla hədələyiblər. Sən bu kağızları imzalamazsan, yoldaşını gətirib sənin gözünün qabağında başını açacaq. Bu harda görsəni, bu harda yazılıb. Ədalət bir deyirik ki, qanunlarından idarə olunan dövlətdir. Hə, qanunlarımız var, amma qanunsuz idarə olunan bir dövlətdə yaşayırıq. Hər kəs kimlərinsə qoyduğu bir qanunların idarəsində yaşayırıq biz. Mən işgəncələrdən danışa bilmirəm, çünki bizimkilərdən dediyim kimi xəbərimiz yoxdur. Amma 10 iyul hadisələrində valideynlər danışanda bizim qrupumuz var, orada danışanda mən dəhşətə gəlirəm. İşgəncələrdən birində deyim ki, 3 ilindən əlaqəli Aydın Qurbanovu dediniz, onun xanım neçə gündür bizdədir. Yəni bu insan bu günlər ona hətta yemək apardı, dünən aparmışdı, bugün aparmışdı, o yeməkləri belə bu insan qəbul edə bilmir. Şahin ver deyib, hamısına bəllidir, onun valideyni indi mənə zəhv vurdu, təzliyə qalxıb neçəyə. Bu valideynlərin günahı nədir, bu uşaqların günahı nədir, siz bunları yaşadırsınız. Günahı var, gətirin, subut elin ki, bunların günahı var. Onda valideynlər də, ailələr də gedib kənarda oturacaq sakit-sakitinə. Axı, bu insanların günahı yoxdur. Şəhid atası da 85 yaşlı kişidir. Bütün yay boyu biz o Banditel Kürdəxanı, Banditel Kürdəxanı, bir insan bu 3 ay necə bir müddətində gizlədilə bilər ki, bu insan burada yoxdur. Bu nə böyük bir günah, cəzə işləyib ki, bu insan gizlədilsin bu insanlar. Məhməd oğlu eşlə, Məhməd oğlunun anası yaxdır. Mənim oğlum 2018-ci il iyun ayının 22-si o hadisədən 12 gün sonra həbs olunub. Heç bir şeydən xəbər gəlib, zəng gəlib, heç özünün də xəbəri olmadan aldadıblar. Yəni, sənin telefonundan başqa bir qadına zəng edib. Aldadıb, söhbə yaparlar, söhbədən şəkilini çəkib,
Gəncə şəhərinə apardılar. Heç Gəncədə yaşamır mənim oğlum. Gəlin bu rayonun Yenikənd kəndində yaşayır. Mənim oğlumun heç zaddan xəbəri yoxdur. Nə midik donub, nə kameraya şəkili düşüb, nə heç kimdən heç bir əlaqəsi yoxdur. Mənim oğlum həmin gün Balakən rayonuna əskər aparıb, saat 8-də gedib, gecə saat 2-də gəlib. Mənim oğlumu 26-27 maddə ilə həbs eləyiblər. Çıxarsınlar, görək hansı cinayət eləyib, kim öldürür, kimi vurur. Heç bir günahı olmadan 10 aydır mən yollarda hələk olmuşam. Oğlum tutulandan 2 ay sonra atası rəhmətə gedir. Mən tək damların altında qalmışam, tək qalmışam. Bircə dənə oğlum var, onun ümidi mənədir, gümanım bir onadır. Deyir, ana, mən səni dəyitirmək istəmirəm. Mənim oğlumu xahiş edirəm, sübut eləsinlər, həqqədalətlə baxsınlar. Mənim oğlumun günahını çıxarsınlar, sübut eləsinlər ki, sən bu günahla təqsirləndirirsən. Mənim oğlumun heç bir günahı yoxdur. Xahiş edirəm, ey Azərbaycan xalqı, ey analar, ey məhbus anaları, səsimizə səs verin. Ayağa qalxın, uşağımızın günahsızlığını sübuta yetirək, babalarımız azadlığa buraxılsın, ayrı heç nə istəmirəm.